2017-ci ildə Azərbaycanə qayıtdıqdan sonra EEA-ya icması ilə yaxından tanış olmuşam və bu icmada mənim kimi öz cəmiyyətinə xidmət etmək istəyən, töhfə vermək istəyən gənclərlə birlikdə işləmək fürsətim olubdu. Bu cür gənclərin idarə heyətində olmaq mənə yalnız qürur verə bilər. Bir digər səbəbi isə EEA-də 2 illik aktivliyim müddətində layihələrdə bəzi üzləşdiyimiz problemlərlə yaxından tanışam və bu problemlərə birbaşa təsir etmək istəyirəm. Ümumi kontekstdə götürəndə bu sualın cavabı hədir. Həm Amerikada olduğum müddət tərzində, həm Azərbaycanə qayıtdıqdan sonra müxtəlif icmalarda və layihələrdə aktiv olaraq könüllü şəkildə iştirak etmişəm. Bunun ən böyük nümunəsi kimi Stony Brook Universitetində ə, Türk Tələbələr Assosiasiyasında tutduğum 2 illik senator vəzifəsini göstərə bilərəm. Bu müddət ərzində müxtəlif layihələr və iyanə təşəbbüsləri həyata keçirmişik. Ə ağlımda əslində bir sıra layihələr var. Bunlardan üçünü bu videoda qeyd edəcəyəm. Bunlardan birincisi EY-in -e rebranding-i olacaqdır. Buna loqomuz, veb saytımız kimi bir sıra şeylər daxil olacaq. Bir digər tutmaq istədiyim layihə isə e 2 il müddətində aktiv iştirak etdiyim və son dövrlərində koordinatorluğunu işləndiyim e Regional Youth Mentorship proqramı olacaq. Bu proqramı həm davam etdirməyi düşünürəm, həm də sonrasında təkmilləşdirməyi fikirləşirəm. Son olaraq qeyd etmək istədiyim, adını Shark Tank AE olaraq qoyduğum bir layihədir. Bu layihə birbaşa məzunların startaplarına, biznes ideyalarına təkan veriləcək şəkildə planlanmışdır. Bu layihənin həyata keçirilməsi üçün investorlarla ilkin danışıqları edib onlardan razılığı almışam. İdarə heyətinə seçiləcəyim zaman bu layihəni masaya yatıracağam. Mən seçiciləri cəsur addımlar atmağa və səs vermədə aktiv olaraq iştirak etməyə səsləyirəm. Bizim toplumuza qayıtma səbəbimiz universitetlərə başvurduğumuz zaman verdiyimiz sözləri yerinə yetirməyimizdir. Bu sözlərimizi yerinə yetirə bilməyimiz üçün sizlərdən aktiv şəkildə dəstək gözləyirəm.